cənəytdə heç nə də eşmədim. 3 il həmən eyni gündür məncə. Elə bilirəm ki, üçür bundan qabaqki olan iyul ayının 14-udur. Xalqda nə qədər sevgi var imiş ki, bizi yaşatdılar, ölməyə qoymadılar. İran Azərbaycan üstündən aparıb gedir ermənlilərə silah verir. Silahla mənim balamı vursunlar, şəhid eləsinlər. Mən də onlardan medal götürüm heç vaxt. Hesablağında De, dedilər ki, anıq sən o bulaqda əliyun u, ordan su iç. Dedim əlimi yuyacam, amma su içməyacam. Niyə? Yeah. Yox, qulağımda nursun. Polad Həşimovun anası, Polad Həşimov şəhid olub deyib mənim evimə heçəs yardım gətirməsin. Polad Həşimov 28 il orduda qulluq elib. Yarım dəqiqalıq geri döndüsə bir dənə polad, ona deyirəm ki, polad onun qurbanlığa yermisdir. Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə sentyabrın son gününün, ayın 30-unun astroloji proqnozlarını söyləyəcəm. Nəhayət gəlib, gəlib ayın da sonuna çıxdıq. Əsas odur bizim sonumuza çıxmasınlar. Bu ay çox ağır keçdi. Şəhədlərimiz oldu yaralılarımız oldu, sıxıntılarımız oldu, amma qürur mənbəyi də oldu. 2020-ci ilin sentyabrında başlayan o zəfər yürüşünün, zəfər e, mücadiləsinin, mübarizəsinin, vətən savaşının davamı da oldu və mən bu gün səhərcə eşitdim, daha doğrusu dünən axşam eşitdim. Mənim yaralandığım ərazidə tamam ordumuzun nəzarətinə keçirilib Ağdərədə ə çox məmnun oldum, çox şad oldum. Mən deyirdim, ölənə qədər heç olmasa bir dəfə gedib o ərazini gör. Tək yaralanmağıma görə yox, hər yerdə yaralanım, yaralananımız, şəhid olanımız olub. Amma orada başqa xatirələr də var, orada başqa nüanslar da var. Mən ə, oranı deyirdim, heç olmasa bu dünya gözüylə dünyada yaşayarkən bir dəfə gedib görərdim övladıma ə, o yer haqqında danışardım. Biraz o o o nəcə bir tamamlandır sanki mörtəzə açılıb bağlanmayıb. Oranı görmək istəyirəm. Eşq olsun ordumuza, eşq olsun bizim dövlətimizə, xüsusən də əskər analarına. Onların qarşısında baş əyirəm. Onlara e, öz iltifatımı göstərirəm. Eşq olsun. Dünya durduqca dualarımız onlarla olacaq. Şəhidlərə Allah rəhmət eləsin. Qaz, Qazilarımıza Allah təala tezliklə şəfa versin ki, bax belə sentyabrı tarixə çevirdilər, qürur tarixinə çevirdilər. Bundan sonrakı da inşallah yaxşı olar və mübarizə davam eləyir. 44 günlük savaşda 60% məsələni həll elədik. Bu dəfə də 20% qalır, 20%. Onu da inşallah həll edəyərik. E, bu barədə yəni ki, canlı yayımlarımızda da siz baxırsınız, fikirləri görürsüz, müsahibələri görürsüz inşallah. Bir də Eh buradan müraciət eləyirəm. Bir neçə dəfə demişəm, eşidən yoxdur. Şəhidlər haqqında çox vaxt unudulmuş şəhidlər var ki, bir dəfə də ondan yazılmayıb. Heç olmasa şəklini, heç olmasa ə, müəyyən məlumatlar verin biz efirdən səsləndirək. 44 günlük savaşın il dönümüdür, 3-cü il dönümüdür. Heç olmasa yada salaq. Bəzi analar var, deyir, heç bizim uşağdan bir dəfə yazmayıb, la bir dəfə çəkməyiblər. Bircə nəfər göndərib indiyə qədər. E-mail postumu da atmışdım. Kimsə istəsə rəy bölümündə yazsın. Mən e-mail yazım, elektron poçtum, şəkli də, videolarsa lap yaxşı. Lap ailəsindən çəkislər göndərsinlər, sanki bizim kanalın əməkdaşları kimi də adlarını da qeyd eləyərəm kim çəkib. Yaqın dön haqqında məlumatlar yazsınlar, göndərsinlər, biz efirdə səsləndirəcük. Çünki çəkilən qalır, yazılan qalır, danışılan qalır. Amma nə ki mənə eşidəcəksiniz. İndi isə keçək günün proqnozlarına görə bu sentyabrın son günündə astroloji mənzərə necədir? Qoç bürcü. Pulla bağlı bütün planlarınızı təxirə salın, çünki astroloji göstəricilər bu təqvimdə maliyyə uğursuzluqlarından xəbər verir. Həmkarlarınızla əsəbi davranışa meyl eləməyin. Buğa bürcü. Qarşınızda böyük perspektivlər durur. Lakin situasiyaları real qiymətləndirməməyiniz ucbatından aktivlik göstərə bilmirsiniz. Hər xırdan məsələyə görə əsəbləşməyiniz də əbəsdir. Akizlər bürcü. Ürəyiniz istəsə bu təqvimi maraqlı və füsünkar tərzdə başa vura biləcəksiniz. Büdcənizdə artım olduğu təqdirdə axşam səfərə çıxmağa dəyər. E, həm də bilirsiniz də, sizin üçün darxanlar, sizin yolunuzu gözləyənlər, xətrinizi istəyənlər çoxdur. Xərçəng bürcü. Ulduzların düzümü şəxsi büdcənizdə bir qədər artım olacağı ilə xəbər verir. Odur ki, əsas enerjinizi gün ərzində məs deyilən istiqamətdə nizamlamalısınız. Gözlənilməz təkliflərə isə e, dərhal əməl eləməyin. Birinci beyin süzgəcinizdən keçirdin, müzakirə eləyin, təhlil eləyin, ondan sonra hə deyin, yaxud da yox deyin. Şir bürcü. Mühüm işlərinizin həllini həftə sonuna saxlayın. Onsuz da bu gün belə planlarınızın reallaşma ehtimalı azdır. Ulduzlar süslüyünüzü nəzərə alıb istirahət etməyinizi məsləhət görür. Qız bürcü. Fəaliyyət göstərdiyiniz idarə və ya müəssisələrdə xırdan narazıcılıqla üzləşsəniz də bu ötəri xarakter daşıyacaq. Əslində göy qubbəsi şəxsi işlərinizdə bu gün böyük dönüş olacağını bildirir. Ona görə xırda para işlərinə vaxt ayıb enerjinizi tükətməyin. Böyük qlobal işlərin peşində olun türkəllər demişkən. Tərəzi bürcü. Bürcünüz tam şəkildə oturduğu üçün ətrafınızda olan, yəni hakim sizdə o mənada oturduğu üçün ətrafınızda olan insanlarla birlikdə özünüzü gümrə hiss edəcəksiniz. Əgər uzunmüddətli layihələrlə bağlı hansısa sövdələşməniz varsa, təxirə salmayın. Sevgi münasibətlərindəki köbütlüyü də aradan kaldırın. Əqrəb bürcü. Əsas diqqəti fəaliyyətə yönəltsəniz, günün ümumi mənzərəsindən razı qalacaqsınız. Danışıqları ciddi və məsul danışıqları, ciddi və məsuliyyətini dərk edən adamlarla aparın. Həm ciddi olsun, həm də öz məsuliyyətini dərk eləsin. Ə, tamahkarlığa meyl eləmir, yəni nəyəsə irəli düşmək mənasında. Mən tamahkar demirəm sizə, amma nəyəsə irəli düşüb daha çox qazanmaq üçün bəzən adam bir addım atır, amma görsən nəticədə iki addım geri düşür. Bu mənada deyirəm. Ox atan bürcü. Təxminən saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər ümumi əhvalınız aşağı səviyyədə ola bilər. Buna görə məyus olmağa dəyməz, çünki sonrakı müddətdə ciddi problemləriniz olmayacaq qazanmaq ehtimalınız da günərzində digər bürclərə müqayisədə daha çoxdur. Oğlaq bürcü. Şübhə ilə yanaşdığınız adamların məsləhətlərinə qulaq asmayın. Bütün qərarları yalnız günərzində, bu gündən gedir söhbət, özünüz verin bütün qərarları. Saat 16-dan sonra, yəni gün ortadan sonra, saat 4-dən sonra maraqlı qonaqlıqlar yolunuzu gözləyir. Bundan imtina etməyin. Bəs mənə deyirlər ki, qonaqlıq deyirsən, dördən də çox adamlarla görüşdük, amma elə ayaq üstü dedim qonaqlığa özünüz getməmisiniz də, o mən nə edim? Yəni qonaqlıq deyəndə o dəqiqə düşününlər kimsə qonaq çağıracaq, oturub yeyib içəcəklər, amma yəni bir arıya gəlmək insanlarla, indi yəni, gedib varsa bir çay içməyin özü də qonaqlıqdır. Su tökən bürcü Ciddi fiziki işlərə və işgüzar sövdələşmələrə bu günlük həvəs göstərməyin. Əks təqdirdə gərginliklə üzləşə bilərsiniz. Yaxşı olar ki, nahardan sonranı bütünlüklə gəzinti və qonaqlıqlara həsr eləyəsiniz. Balıqlar bürcü. Ətrafınızda baş verən hadisələr o qədər də ürəyincə deyil. Bu daxilən sizi çıxsa da çıxış yolu tapa bilmirsiniz. Odur ki, ulduzlar gəzintiyə və ya səfərə çıxmağınızı tövsiyə edir. Çünki siz sağda bir işin, belə deyim, qrupundan yapışmısınız. Həmişə elə bir işlərin arxasınca düşürsünüz. Yox, təkcə sizə yox, ətrafınızda olan, ailənizdə olan, sevdikləriniz, insanların hamısına xeyir eləsin. Bu da çox ağır yüktür. Bəzən o yükün altında əzilirsiniz. Heç adi özünüzü təmin eləyəcək qədər ordan sizə pay düşmür. Bəzən buna görə gileylənirsiniz və çobutta çıxsa deyinirsiniz ki, bu niyə belə oldu? Amma siz hamını düşünüb bələ eləməməlisiniz. Birinci özünüz. Görsüz təyərədə, yəni ki, uçanlar bilir, deyir birinci qəza olarsa təyərədə maskanı birinci valideyn e, taxmalıdır, ofiski maskasını, sonra uşağa bağlamalıdır. Bunu anlamaq lazımdır. Birinci özünü düzəltməlisən ki, sonra gücün çatсын, o birçilərə də kömək eləyəsən. Amma özünüz qalmışsınız, belə xeyriyyətçilik maraton deyil ki, birinci bir özünüz özünüzdə güc tapmalısınız, sonra soru digərlərinə kömək eləməlisiniz. Düşünürəm ki siz tək bu gün yox həmişə belə dediyim kimi olmağı bacaracaqsınız. Məndən də bu qədər diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.